Salam, axşamınız xeyir. Deməli, başlayırıq biz. Bugün informasiya və informasiya prosesləri birinci bölməmiz. Deməli, nədir informatika və informasiya? İnformatika elə burada tərifindən də göründüyü kimi yazılır ki, informasiyanın e, xassələrinin əldə olunmasının, saxlanılmasının, ötürülməsinin, emalının üsul və vasitələrini öyrənən bir elmdir. İlk dəfə 57-ci ildə Alman alimi Karl Steinbuch tərəfindən işlədilmişdi informatik sözü. Sonra 62-ci ildə Philip Dreyfus fransız dilində informatik sözünü daxil etmiş. Sonra isə bu söz informatik şəklində ingiliscədən çevrilmişdir. İnformatika sözü iki dənə sözün birləşməsindəndir. İnformasiya və avtomatika. Yəni bu demək ki, avtomatlaşdırılmış iş, informasiya ilə avtomatik iş, belə deyək, mənasını verir. İngilis dilli ölkələrdə isə artıq bu cümləni əvəz edən computer science söz birləşməsi ilə istifadə olunur. Burada önəmli hissələri indi biz izah edəcəyik. Ən önəmli hissə orada verilən informasiya və bilikdir. Deməli, kompüterdə hər bir dəyişən, hər bir simbol, hər bir söz veriləndir. Kompüter heç nə başa düşmədiyinə görə, yəni ona verilən kimi baxır. Yəni, əgər hər hansı bir informasiyanın mənası yoxdursa, bu adlanır verilənlər. Yox, əgər mənası varsa, artıq olacaq informasiya. Daha sonra biz həmin o informasiyadan istifadə etməklə məlumatları bir qərar verə biliriksə, bu artıq olur bilik. Deməli, məsələn, biz yazsaq ki, hər hansısa bir simvollar yığını, bu artıq olacaq yenilik, verilənlər. Amma o simvollar yığının mənası varsa, bu olur informasiya. Həmin informasiyadan istifadə edib bilik qazana biliriksə, deməli bu artıq bilik mərhələsidir. Yəni qərar qəbul edə biliriksə. Məsələn, biz deyirik ki, yazırıq bura məsələn, sabah yağış. 2 dənə söz yazırıq. Bir də yağmaq 3 olsun. Hər bir söz kompüterdə bunun heç bir mənasını başa düşmür. Kompüter üçün bu veriləndir. Amma sabah, yağış, yağmaq bu informasiya ötürür. Biz əgər sabah yağış yağacaq mənasında bunu başa düşürüksə və yaxud kimsə ki, bizə gəlib deyirsə ki, sabah yağış yağacaq, biz əgər düşünürüksə ki, sabah onda biz işə gedərkən, dərsə gedərkən, harasa gedərkən özümüzdən zontik götürməliyik və yaxud çətir götürməliyik ki, islanmayaq. Deməli, biz burada artıq bunu biliyə çevirdik. Verilən informasiyadan səmərəli şəkildə istifadə etdik. Və yaxud biz yazırıq ki, Əli fizikadan 5 alır. Bu nə deməkdir? Əli fizikadan 5 alır. Bunu biz kompüterə yazsaq və yaxud hər bir söz ayrı-ayrılıqda veriləndir. Yəni kompüter üçün. Amma 50 fizikadan 5 alır, bu informasiya verir bizə ki, 50 fizikadan oxuyur və 5 alır. Biz bunu biliyə çevirmək üçün deyə bilərik ki, 50-nin fizikadan 5 alması o deməkdir ki, 50 fizikanı çox yaxşı oxuyur. Yəni əlaçıdır. Və yaxud desək ki, 50 fizikadan tutaq ki, 2 alır. Bu özü informasiyadır. Hər birinin ayrı-ayrılıqda mənası var. Amma 50-nin fizikadan 2 alması o deməkdir ki, 50 fizikanı oxumur. Yəni 50-nin fizikadan savadı çox aşağıdır. Buna görə də olur, biz bunu yerə deyək, verilən informasiyadan bilik əldə eləmiş oluruq. Sonra keçirik informasiyanın növlərinə. İnformasiyanın əsasən 5 dənə növü var, informasiya növləri. Hansılardır? Birincisi görmə informasiyası, ikincisi səs informasiyası, üçüncüsü dad informasiyası, dördüncüsü qoxu informasiyası, beşinci taktil informasiya. Görmə informasiya əsasən bütün informasiyanın 80-90%-ni təşkil edir və bizim görməyimiz vasitəsilə əldə olunur. Məsələn, biz küçəyə çıxırıq, hər hansı ev görürüksə, maşın görürüksə və yaxud ağac görürüksə, bu bizim görmə informasiyası adlanır. Səs informasiyası audial informasiyadır, görmə informasiyası vizual. Səs informasiyası odur ki, səslə. Məsələn, mən bu dəqiqə danışıram, siz məni eşidirsinizsə, avtomatik burada artıq
səs vasitəsilə mən sizə informasiyanı ötürürəm və yaxud siz səs vasitəsilə informasiyanı qəbul edirsiniz. Dad informasiyası dil vasitəsilə olur. Bu da nədir? Məsələn, biz yemək yeyəndə yeməyin dadını hiss ediriksə, başa düşürüksə, bu artıq biz olur dad informasiyası və yaxud limon informasiyası. Yəni limonun biz dadına baxarıq, görürük ki, o bizə turşdur. Bu artıq bizə dil informasiyası vasitəsilə məlumat ötürülür. Yəni biz limonun üzünə ilk dəfə baxan kimi biz onu bilə bilməzdik ki, həmin limon turşdur. Və yaxud heç vaxt dadmadığımız bir yeməyin, bir meyvəni üzünə baxaraq biz və yaxud qoxlayaraq biz onun dadının necə olacağını deyə bilmərik. Biz onu ancaq dadaraq, yəni dil vasitəsilə informasiya qəbul edə bilərik. Qoxu informasiyası burunlandır. Yəni biz hər hansısa yeməyin və yaxud çiçəyin üzünə baxmaqla və yaxud toxunmaqla biz onun qoxusunu bilə bilmərik. Biz ancaq onu burun vasitəsilə qoxlayaraq qoxusunu hiss edə bilərik. İnformasiya əldə edə bilərik. Taktik informasiyası isə taktikologiya elmidir, belə deyək. Bu sinir sistemi vasitəsilə bizə informasiyanın ötürülməsidir, yəni dəri vasitəsilə. Biz məsələn isti çay içəndə əgər ağzımız yanırsa, bu artıq taktil informasiyadır. Çünki biz çayın üzünə baxaraq, onu qoxlayaraq biz deyə bilmərik və ya qulaq asaraq biz bilə bilmərik ki, bu çay istidir. Və yaxud qışda biz üşüyürük çölə çıxarkən, ona görə də qalın geyinirik. Bu bizə hardan gəlir? Yəni bu da yenə taktil informasiyası, dərimiz vasitəsilə bizə məlumat ötürülür. Eyni zamanda e, məsələn qar yağarkən qartopu oynamaq, eyni zamanda bir neçə dəfə qartopu oynadıqdan sonra artıq biz görürük ki, əlimiz başlayır qızarmağa, soyumağa və biz bunu hiss edirik. Bunu da yenə hardan bilirik? Taktil informasiya vasitəsilə biz anlayırıq ki, əlimizi soyuğa vurmuşuq deyə həmin o soyuq vasitəsilə, əlimiz vasitəsilə, dərimiz vasitəsilə havanın soyuq və qarın çox soyuq olduğunu hiss eləyə bilirik. Məsələn, insan bədəninin dərisi toxunmaya həssasdır. Belə ki, dəridə əzələlərdə yerləşən reseptorlarla o taktik informasiyanı alır. Əşyaların bərk yumşaq olduğunu insan dəri vasitəsilə hiss edir. Bax, burada nümunə verib, hansı obyektdən insan səs informasiyası alınır. Məsələn, işləyən avtomobildən bəli səsini eşidə bilirik. İşləyən kompüterdən səsi eşidə bilirik. Meşənin içində şəlalədən səsi eşidə bilirik. Güclü yağışın səsini eşidə bilirik. Amma xanalı vərəqin səsini eşidə bilmirik. Burada indi tapşırıqlar var. Həmin tapşırıqlara baxaq. Deyir, şagird tənəffüsdə narinci yedi. O meyvədən hansı növ informasiyanı aldı? Yəni, ən azından narincinin səsi yoxdur deyə biz ondan audio informasiya ala bilmərik. Onun üçün qalır vizual ki, biz narincini görürük. Yeyirsə dadır. Narincinin belə deyək də bərk və yaxud yumşaq olduğunu taktil vasitəsilə bilir. Qoxusunu da burun vasitəsilə informasiya əldə edir. Hansı bir taktil informasiyadır? Məsələn, eynək taxıb kitab oxumaq, bu heç bir hissiyat yoxdur. Amma əli ilə buzu götürmək. Biz artıq buzu götürən kimi bilirik ki, soyuqdur. Havada musiqi dinləmək taktil deyil. Eyni şəkildə monitora baxmaq da taktil deyil. Qaşıqla stəkanda şəkəri qarışdırmaq. Burada da yəni qarışdıran zaman biz heç bir taktil informasiya əldə eləmirik. Əgər olsaydı ki, isti stəkanda, məsələn, isti stəkanı əlinə götürür və yaxud çay içir, burada artıq biz taktil informasiya əldə eləyə bilərdik. Vizual informasiya işləyən obyektləri müəyyən edin deyir. Vizual yəni gözlə. Gözlə biz nəyi eləyə bilərik, yəni əldə eləyə bilərik, ona baxaq. Mikroskop, turbin, teleskop elə A variantı ola bilər. Tərəzidə bizim yəni görmə yoxdur. Təzyiq ölçən aparatda bir səs ola bilər. Eynək, veb kamera, radio. Radio burada səs ola bilər. Qulaqcıq da burada səs ola bilər. Otaqlar çox duzludur, dedi baba. O hansı duyğu orqanı ilə hiss eləyib. Təbii ki, yeməyin duzlu olub olmadığını biz ancaq dilimiz vasitəsilə, yəni dadaraq biz onu bilə bilərik. Görərək, qulaq asaraq və yaxud qoxlayaraq biz yeməyin duzlu olub olmadığını deyə bilmərik. Eyni şəkildə də əlimizə götürərək dəri vasitəsilə. E,
Hı -hı. Davam edək. Sonra gəlir növbəti hissəm. Deyir ki, uyğunluğu müəyyən edin. Vizual informasiya hansıdır? Digərləri. Baxaq. Burada hə, Eiler-Venn diaqramı var. Onu doldurmamışıq. Onu dolduraq. Nərgiz gülü, riyaziyyat dəftəri və s. və s. İndi ən azından Nərgiz güldürsə biz bunu nə edərik? Qoxlaya bilərik. Ona görə qoxu informasiyasında biri yazarıq. Sonra fincanda qəhvə. Bunun biz qoxusunu hiss eləyə bilərik. Ona görə bunu yazarıq. E, Bir dəqiqə burada ola bilsin ki, görmə də var. Hə, bir dəqiqə burada. Nərgiz gülünü biz ancaq qoxlaya bilmirik. Axı Nərgiz gülünün həm qoxusu var, həm də görüntüsü var. Ona görə bir gələcək üçüncüyə. Yəni ona görə A variantı getdi, C variantı getdi. Sonra riyaziyyat dəftəri. Riyaziyyat dəftərini biz ancaq görə bilərik. Yəni riyaziyyat dəftərinin qoxusu yoxdur ki, biz onu qoxlayaq. Ona görə 1-2 hökmən birincidə olmalıdır. Ona görə B variantı səhvdir. Qaldı ya D ya Y. Sonra üçüncüyə baxaq. Açıq penal. Açıq penalda biz bilirik qələm qabıdır. Qələm qabı açıq olanda biz onu qoxlaya bilmərik, ancaq görə bilərik. Ona görə 3 də gələcək. Elə birinciyə. Beləcə D variantı artıq bəllidir. Həqiqətən sönmüş telefon yəni vizualdır, konfetdir, vizualdır. E, Digərləri 7-ci kükürt qazı belə sadəcə 2-yə aiddir. Yəni kükürt qazının qoxusu var, rəngi yoxdur. Və 1, 5, 6. Fincanda qəhvənin və yanan şamın da eyni zamanda görüntüsü ilə yanaşı qoxusu da var. Vizual informasiya ancaq görmə ilə olandır. Baxaq görək hansıdır. Bizdən soruşur vizual dad və qoxu. Ən azından turş şirin dadı olduğuna görə A'ya gedər. Yumşaq tikanlı bu bizdə taktildir. Biz ancaq taktillə bilə bilərik. Üçbucaqlı qırmızı. Biz bunu görə bilərik. Ona görə vizual. Şırıltı, qışqırıq. Bu səs informasiyasıdır. Burada yoxdur. Nanə, biçilmiş ot ətri. Bu da qoxu informasiyasına aiddir. Davam edək. Keçirik növbəti bölmə 1.2. İnformasiyanın xassələri. İnformasiyanın xassələri dedikdə ətraf aləmdə baş verən, ətraf aləmdə hərəkət etmək və düzgün qərarlar qəbul etmək üçün insana məlumatlar lazım olur. Həmin informasiyalardakı bizim 5 dənə böyük hissəyə ayrılır. Hansılardan onlara baxaq. Birincisi obyektivlik, etibarlılıq, anlaşıqlılıq, aktuallıq və tamlıqdır. Hər biri haqqında ətraflı məlumat verək. Obyektivlik o deməkdir ki, hər hansısa bir məlumat heç kimin fikrindən asılı deyil. Yəni, heç bir subyektdən, insandan asılı olmayaraq olduğu öz cari vəziyyətidir. Yəni, tutaq ki, bir insan əgər çox səmimidirsə və yaxud heç kimə yalan danışmırsa və onun dostlarının hər biri eyni fikirdədirsə, bu yəni hamı bunu təsdiqləyirsə, bu artıq obyektiv informasiyadır. Və yaxud tutaq ki, məsələn deyək, qızılgül qırmızı rəng açırsa, bu obyektivdir. Çünki heç kim deyə bilməz ki, qızılgül məsələn deyirik, mavi rəngdə açır. Bu artıq olur obyektiv informasiya. Amma kimsə desə ki, qızılgülün qoxusu mənim xoşuma gəlir və xoşagəlimli ətri var, bu obyektiv olmayacaq. Niyə? Çünki bu nisbidir. Yəni kiməsə görə qızılgülün ətri xoşagələn ola bilər, kiməsə görə xoşagələn olmaya bilər. Amma məsələn qızılgülün tikanlı olması heç kimin fikrindən asılı deyil. Yəni qızılgülü sevən bir şəxs üçün də bu tikanlıdır, qızılgülü sevməyən bir şəxs üçün də tikanlıdır. Və yaxud şam ağacının tutaq ki, kükürər ağacının iynə yarpaqlı olması. Bunu yəni kükürər ağacını sevən də, sevməyən də bunu hər kəs bilir ki, bu iynə yarpaqlıdır. Yəni bu obyektiv informasiyadır. Məsələn, bizim bölgədə olan dağlar ən hündür dağlardır. Bu bir şəxsin nisbi yanaşması olduğundan subyektiv fikirdir. Lakin yer kürəsində dəniz səviyyəsində ən yüksək zirvə Everestin hündürlüyüdür. Yəni 8848. Bu artıq obyektiv xarakterdir.
Yəni heç kim deyə bilməz ki, Everestin hündürlüyü 8848 deyil və yaxud dünyanın ən hündür dağı Everest deyil. Bunu heç kim deyə bilməz. Ona görə də bu olur e, obyektiv informasiya. İkincisi etibarlı informasiyadır. Etibarlı informasiya demək ki, rəsmi mənbəsi olmalıdır. Məsələn, dolma Azərbaycan mətbəxinin yeməyidir. Bu etibarlı informasiyadır. Həqiqətən, çünki bunu UNESCO 9 dekabr 2017-ci ildə Azərbaycan dolmasının qeyri-maddi mədəni irs kimi qəbul edilməsi barədə qərar qəbul edilib. Və yaxud Dövlət İmtahan Mərkəzi buraxılış və blok imtahanlarının rəsmi tarixini öz səhifəsində yerləşdirəndən sonra artıq bu məlumatlar olur etibarlı informasiya. Çünki tamamilə etibarlı mənbədəndir. Amma hər hansısa bir şəxs öz Facebook və yaxud WhatsApp hesabında tutaq ki, imtahan tarixləri barədə məlumat yazırsa, yəni özündən yazırsa, bu etibarlı mənbə deyil. Çünki o düz doğru ola bilər, yanlış ola da bilər. Və yaxud kimsə özündən deyirsə ki, sabah hava çox günəşli olacaq və yaxud çox yağmurlu olacaq. Bunu əgər televizorda hava proqnozunda və yaxud rəsmi olaraq etibarlı mənbədən Ekologiya Sərvətləri Nazirliyindən açıqlama yayılmayıbsa, bu artıq etibarlı mənbə deyildir. Və yaxud nümunə olaraq biz deyə bilərik öz milli konstitusiyamızı. Yəni orada yazılan hər bir qaydalar, qanunlar orada ən etibarlı mənbədir. Yəni konstitusiya haqqında hər hansısa bir cümlə varsa, oradakı olan yazılar haqqında, qanunlar haqqında bu tamamilə doğru və etibarlıdır. Növbəti gəlir informasiyanın tamlığı. İnformasiyanın tamlığı o deməkdir ki, yəni verilən informasiya bizdə heç bir yarımçıq sual qoymur. Yəni qərar qəbul etməyimizə tamamilə kömək olur. Məsələn, deyə bilər ki, Əli dostu Vasifgilə qonaq getmişdi və geri qayıdarkən Vasif dayanacaqda avtobuslardan birinə minərək evlərinə gedə biləcəyini söyləmişdir. Amma bu informasiyadır. Amma tam informasiya deyil. Nəyə görə? Baxmayaq ki, cümlə nə qədər uzun oldusa da tam informasiya deyil. Çünki o avtobusun hansı avtobus olduğunu, yəni neçə nömrəli avtobus olduğunu və yaxud hansı sol və yaxud sağ tərəfə istiqamətdə hərəkət edən avtobusa minməli olduğunu heç birinin Əliyə deməmişdir. Və yaxud şagirdə maraqlanan mövzu ilə bağlı informasiya tam əldə etmək üçün yalnız məktəb dərsliyini oxumaq kifayət etmir. Müxtəlif məlumat mənbələrindən də istifadə edilməlidir. Sonra keçirik aktual informasiya. Aktual informasiya o deməkdir ki, yəni cari zamanda keçərli olsun. Məsələn, bizim elə bu dərsimiz hazırda informatika ilə maraqlanan, informatika fənni ilə hazırlaşan, informatikadan hazırlaşan abituriyentlər üçün aktualdır. İnşallah hər bir abituriyent öz ixtisasına qəbul, yəni imtahan verib yüksək nəticə ilə qəbul olandan sonra artıq bizim bu dərslərin onlar üçün aktuallığı bitmiş olacaq. Və yaxud artıq kimlərsə buraxılış imtahanı veribsə, artıq ingilis dilindən və yaxud Azərbaycan dilindən olan təbii ki, üçüncü qruplar xaric fənlər artıq onlar üçün öz aktuallığını itirmişdir. Yəni aktuallıq o demək ki, cari zaman anında keçərli olan informasiya. Məsələn, tutaq ki, hava soyuqdursa və bizə çölə çıxarsan qalın geyinmək haqqında məlumat verilərsə, bu aktualdır. Yəni 2 aydan sonra artıq havalar istiləşəndən sonra bizə desələr ki, qalın geyinin, yəni 2 ay bundan əvvəl hava soyuq idi, bunun artıq heç bir aktuallığı qalmayacaq. Sonra gəlir anlaşıqlı informasiya. Anlaşıqlı informasiya oldu ki, biz onu oxuyarkən və yaxud eşidərkən ondan hər hansısa bir aldığımız informasiya anlaşıqlı olsun. Məsələn, musiqidən anlayışı olmayan birinə Koroğlu uverturasından kiçik bir hissə versək, o həmin uverturadan heç nə başa düşməyəcək. Çünki orada yazılan həmin uverturadan musiqi dilində belə deyək yazılmış misraları və yaxud notları həmin insana bəlli olmadığına görə onun üçün anlaşıqlı informasiya deyil.
Amma orada qeyd olunmuş notları, informasiya, yəni musiqi ilə savad olan hər hansısa bir şəxsə bildirsəz, o asanlıqla onun kor olub overturası olduğunu deyəcək. Və yaxud hər hansı informasiya ola bilər ki, tutaq ki, sabah havanın çox günəşli olacağını bildirir, amma həmin məlumat ingilis dilindədir. Və kimsə də ingilis dilini bilmirsə, avtomatik həmin məlumat onun üçün anlaşılır olacaq. Baxmayaraq ki, çox sadə bir cümlədir. Yəni sabah hava çox günəşli olacaq və yaxud rus dilində yazıla bilər və yaxud hər hansısa bir başqa qeyri dildə yazıla bilər, amma biz onun həmin dili bilmiriksə, avtomatik məlumatın bizim üçün anlaşılır olması mümkün deyil, olmayacaqdır. İndi testlərimizə baxaq. Müstəqil qiymətləndirmə tapşırıqları aktual informasiya aiddir nə? Deyir, burada aktualdır demişdi ki, lazımi vaxtda əhəmiyyətli olması cari zaman üçün keçərli olması. Ona görə burada olacaq C. Hansı bətə küşünə ağacı üçün obyektiv informasiya göstərilir? Deyir, ən gözəl ağacdır, xeyr. Bu kiməsə görə gözəl də ola bilər, kiməsə görə xeyr. Seçkin ola bilər. Bütün iqlim qurşaqlarında təbii şəkildə bitir, xeyr. Ən azından Antarktidada heç bir ağac bitmədiyinə görə bu doğru deyil. Ən tez böyüyən ağacdır, xeyr. Bundan daha tez böyüyən ağaclar da var. Bütün xalqlar üçün bayram rəmzidir, xeyr. Bu biz bilirik ki, Novruz bayramını qeyd edən ölkələr üçün daha çox bayram rəmzidir. Amma yenə yarpaqlı ağacdır, bunu heç kim inkar eləyə bilməz. Bu artıq küşün ağacı üçün obyektiv bir informasiyadır. Üçüncü, magistral yolda yerləşən radar stansiyasının göstəricilərinə əsasən sürücüyə yüksək sürətlə idarə etməsi ilə bağlı bildiriş və həmin yerə seçilmiş şəkil göndərildi. Ən azından bu, belə deyək, natamam informasiya deyil, tam informasiya, subyektiv deyil ən azından. Onun görə subyektivlərə çıxdıq. Aktual olmayan xeyr, aktualdır, çünki cari zamanda artıq həmin an göndərilib informasiya. Etibarsız deyil, çünki rəsmi olaraq radar stansiyasının göstəricilərinə əsasən göndəriblər. Yəni bunu heç kim öz yerindən göndərməyib. Ona görə obyektivdir, doğrudur, tam doğru qərardır. Yəni qaydanın pozduğuna görə cərimə gəlib, bildiriş gəlib, tamdır hər şey öz yerində, hətta şəkilinə qədər göndəriblər. Aktualdır, bəli, həmin an üçün göndərilib və etibarlıdır, rəsmi mənbədən gəlib. Dördüncü sual, doğru ifadəni müəyyən eləyək. Tam informasiya həmişə aktualdır, xeyr. Dövlət konstitusiyası etibarlı mənbədir. Bəli, bu doğru variantdır. Beşinci, sosial şəbəkədə bir istifadəçinin statusunda belə bir məlumat paylaşılıb ki, Çin yeni ildə inqilab edəcək, nəqliyyatda insanların əvəzinə robotlardan istifadə ediləcək. Bunu sosial şəbəkədə paylaşıblar. Deməli, ən azından rəsmi deyil. Ona görə obyektiv deyil. Subyektiv formada bizim informasiyamız yox idi. Qaldı anlaşıqlı, obyektiv, natamam, anlaşıqlı. Ən azından oxuduğumuzu başa düşdük. Bu anlaşıqlıdır. Amma obyektiv deyil. Çünki kiminsə fikrindən asılıdır. Yəni, ümumi bir fikir deyil. Natamamdır, bəli. Çünki yeni ildə. Amma yeni il bir gündən ibarət deyil axı. Yanvar ayının 1-də başlayır, dekabrın 31-də bitirir. Və bu günlərin hansında olacağı dəqiq deyil. Eyni şəkildə nəqliyyatda, hansı nəqliyyatda? Hava nəqliyyatı, yeraltı nəqliyyatı, yəni metrolar və yaxud yerüstü nəqliyyat və s. və s. Yəni burada problemlər var. Yəni oxuduq, amma tam olaraq anlamadıq ki, burada bizə hansı tarixdə və hansı vasitələrdən yenilik olacağını desin. Altıncı, aktuallıq. Ən azından aktuallıq nə idi? Cari zamana uyğunluğu idi, bəli, B. Obyektivlik, kimsənin fikrindən asılı olmaması, C. Tamlıq nədir? Obyektin vəziyyəti haqqında düzgün qərar qəbul etmək üçün kifayət edən informasiya, Y. Yerdə qalanlar hansılar oldu? A getdi, B getdi, C. Bir dəqiqə, bir mənbədən fərqli obyektlər haqqında alınan informasiya, xeyr, heç birinə uyğun gəlmir. İnformasiyanın şəxsin başa düşdüyü şəkildə olması, bu da doğru deyil. Keçirik
İnformasiyanın təqdim edilmə formaları 1.3. İnformasiyanı saxlamaq və ötürmək üçün onu müxtəlif formalarda təqdim edirlər. Ötürmə formaları hansılardır? İndi təqdim edilmə formaları daha doğrusu mətndir, ədədidir, qrafikdir və səsdir. Mətn informasiyası elə burada özümüz ayıracağım burada hamısını. Mətn informasiyası ilə bizim bildiyimiz mətn, yəni yazılar formasında, rəqəmlər formasında olan informasiyadır. Məsələn, hər hansı bir dostun öz dostuna yazdığı məktub ola bilər və yaxud oxuduğumuz kitablar, bunların hər biri mətn informasiyadır. Ədədi informasiya nədir? Ədədi informasiyada ancaq demək olar ki, ədədlərdən istifadə olunur. Məsələn, kimsə öz doğum tarixini yaza bilər, özünün telefon nömrəsini yaza bilər və yaxud maşın nömrələri olsun. Bunların hər biri və yaxud riyaziyyatda gördüyümüz bütün toplama, çıxma, vurma, bölmə məsələlərinin hər biri ədədi informasiyalardır. Təqdim edilmə formasıdır. Qrafik bizim bildiyimiz şəkil informasiya modelidir. Yəni hər hansı bir şəkillər ola bilər. Eyni zamanda şəkillə yanaşı biz buradan cədvəlləri, qrafikləri, sxemləri də qrafik informasiyaya əlavə edəcəyik. Sonra gəlir səs informasiyası. Səs informasiyası biz bilirik ki, bizim danışığımız vasitəsilə olan səslər və yaxud hər hansısa musiqinin səsi, hər hansısa müğənninin oxuduğu mahnı, bunların hamısı səs formasında təqdim edilmə formasına aiddir. Sonra gəlir video və yaxud bunun digər adı multimedia da var. Video informasiya nədir? Video informasiya səslə qrafikin qarşılığı. Orada həm səs də var, həm görüntü var. Sizin məsələn izlədiyiniz bu video qrafik təqdim edilmə formasına aiddir. Daha doğrusu video təqdim edilmə formasına. Çünki siz eyni zamanda həm videonu izləyirsiniz, həm də qulaq açırsınız. Sonra gəlir nə? Bunların hər biri haqqında məlumat verdik. Heykəllər, səs yazıları, hərflər, işarələr, eyni bir informasiyanı müxtəlif formalarında göstərmək mümkündür. Sonra məsələn baş keçək buradakı nümunələrə görə izahlarda nə var? Deyir, yazdığım mətni daha yaxşı başa düşmək üçün kitabda nədən istifadə olunmur? Siyahı ola bilər, diaqram ola bilər, şəkil ola bilər, ədəd ola bilər, amma kitabın içərisində biz videonu necə yerləşdirə bilərik? Bu mümkün deyil. İnsan aldığı informasiyanın təxminən 80%-ni görmə orqanı ilə, 10%-ni eşitmə, 5, 3 və 2%-ni isə uyğun olaraq iyi bilmə, toxunma və dadılma orqanları ilə alır. Diaqramda sual işarəsi olan hissəyə aid hansıdır? Təbii ki, ən böyük 80% buradırsa, o zaman 10% də bura gəlir. 10% də bizə deyir ki, eşitmə orqanı. Eşitmə orqanı da nədir? Səsdir. Səs vasitəsi informasiyalarını əldə edirik. Üçüncüsü belə bir diaqram verib. Bizdə nəyəsə planşetin qiyməti. Planşetin qiyməti görə hardadır? Planşet buradadır. 400 manatdır. Ona görə B variantı, Y variantı gedir. Planşetin ucuz avadanlıqlarının sayı. Təbii ki, hansı olacaq? Bir web kamera olacaq, bir də skaner olacaq. Bir də printerdə planşetin uzunluğu ona görə olacaq 3 ədəd. Yəni 400-dən 3 olur elə bir dənə D variantı. Üçüncüdə smartfonun daha baha. Smartfondan baha. Smartfon bu olduğuna görə ondan baha olan bir dənə də notebookdur. Onun üçün doğrudur D variantı. Məktəb yeməkxanası menyusunda birinci yeməklərdən dolma, toyuq və tomat şorbası, ikinci yeməklərdən kotlet və ya balıq, ikincilərdən isə çay və ya kompot təklif edilir. Hər bir yeməkdən və içkidən birini seçməklə şagirdlərin neçə variantdan nahar yeməyi təklif etmək olar. Bu riyaziyyatdan belə deyək, seçim məsələsi kimi həll olunur. Bizim 3 dənə mümkün seçimimiz var və birinci seçimimizdə biz ancaq 3 yemək seçə bilərik. Və üçündən də ancaq birini seçə bilərik. Kombinizon 3-dən 1. Vur. İkinci üçün kotlet və ya balıq. Kombinizon o zaman 2-dən 1. Bir də üçün çay və kompot. Bu da 2-dən 1. Biz də bunu kombinizon 3-dən 1 3 eləyir, 2-dən 1 2 eləyir, bu da 2 eləyir. Vursaq alınar 12.
Və yaxud bunu budaqlanma ilə götürmək olar. Məsələn, dovğa götürmüşüksə, kotlet, çay. Dovğa, kotlet, kompot 2. Sonra keçər dovğa, balıq, çay. Dovğa, balıq, kompot bu formada. Yəni bu formada aparmaqla hərəsi üçün 4 dənə alındırsa, o zaman dovğa üçün 4, toyuq üçün 4, tomat şorbasına 4, hərəsi üçün 4, toplam 12 hal mümkündür. Sonra gəlir şəkillərdə 5 qarpızın seçilməsini verir və hansının ən yüngül olduğunu soruşur. Ən azından biz burada görürük ki, 1-3-dən axırdı. Yəni 3 ən yüngüldür. 1-3-dən daha axırdı. Burada isə tərəzinin qoluna görə 3 4-dən ağırdı. Burada 4 5-dən ağırdı. Burada isə 5 2-dən ağırdı. Yəni bu formada düzülmüsə ən yüngül o zaman 2 olmuş olur. Sonra 6-cı informasiya avtobusda uşaq və yaşlı sərnişinlərin yerini göstərmək nədir? Ən azından işarələrlə göstərilir, qrafik şəkillərlə, ona görə qrafikdir. Dərslikdə sözlərin yazı qaydalarını vermək. Ən azından qayda cümlə olaraq yazılır. Mətndir. Mağazanın açılış vaxtını bildirmək. Yəni saatla bildiririksə saat 12:00-da avtomatik bu olacaq ədədi. Yolda sürətin maksimal həddini qeyd etmək. Bu da ədədidir. Konstruktorun yığılma qaydası da bu da şəkillərlə, sxemlərlə olduğuna görə qrafik informasiya modeli. Sonra gəlin ən axırıncı proses dərs informasiya prosesləri. İnformasiya ilə bağlı proseslərə informasiya prosesləri deyilir. İnformasiyanın hansı prosesləri var? Birincisi informasiyanın qəbulu, saxlanması, ötürülməsi və emalı. İnformasiyanın qəbulu demək ki, biz informasiyanı hardansa əldə edirik. İnformasiyanın saxlanması nədir? İnformasiyanın saxlanması o deməkdir ki, biz informasiyanı hardasa qeyd edib saxlayırıq. Ötürülməsi və isə saxladığımız informasiyanı kiməsə veririk və yaxud nəyə isə vasitəsilə ötürürük. Emal isə biz əldə etdiyimiz və yaxud ötürdüyümüz informasiyadan, qəbul etdiyimiz informasiyadan qərar çıxardırıq. Yəni, məsələn, mən bu dəqiqə danışıram və siz məni dinləyirsiniz, informasiyanı qəbul edirsiniz. Həmin bu dərslərə təkrar-təkrar qulaq asaraq və qulaq asdıqca da qeyd eləyərək qeydlərinizi götürürsünüzsə, bu informasiyanın saxlanmasıdır. Əgər siz bu saxladığınız informasiyanı öz yoldaşınıza, dostunuza, qohumunuza qeydlərinizi təqdim edirsiniz və onların da öyrənməsinə yardımcı olursunuzsa, bu informasiyanın ötürülməsi. Emal nədir? Emal isə siz öyrəndiyiniz informasiyaları, qəbul etdiyiniz informasiyanı tətbiq etmək. Yəni, biz məsələn, riyaziyyatdan diskriminantın düsturunu öyrənirik. Bu bizdə yadımızda qalır, saxlayırıq. Bu saxlanma prosesidir. Həmin o informasiya, yəni saxlama prosesindən sonra mən düsturdan istifadə edərək diskriminantı hesablayıb təyin köklərini tapa bilirəmsə, bu artıq olur emal prosesi. Riyazi məsələlərin demək olar ki, hamısı emal məsələsidir. Və yaxud ingilis dilindən tərcümə məsələlərinin hər biri emal məsələsidir. Və yaxud hər hansı bir məlumatın kitabın içərisindən və yaxud hardansa axtarılması, qəzetdən axtarılması bu yenə emal məsələsidir. Bir də çeşidləmə, yəni bizə hər hansısa bir məsələn rəqəmlər veriblər. Biz onları çeşidləyirik, kiçikdən böyüyə düzürük, böyükdən kiçiyə düzürük. Bu artıq olur yenə emal prosesi. Çünki bizdə olan qaydalardan istifadə etmək üçün belə eləyərək həmin bu prosesləri yerinə yetiririk. Çeşidləmək üçün məsələn kiçikdən böyüyə çeşidləyirsə biz bilirik ki, hər bir sordaq ədəd sağdakı ədəddən kiçik olmalıdır. Ona görə bu formada bizə verilən ədədləri çeşidləyirik. İnformasiyanın bu prosesləri haqqında məlumat verdi. İndi informasiya saxlanması harda saxlanılır? İnformasiya daşıyıcılarında. İnformasiya daşıyıcılarını biz nümunə ola bilərik, deyə bilərik perforasiya, yəni perfokartlar, maqnitlər, optik CD disklər və elektron yaddaş kartları, flash, yaddaş və flash kartlar. Deməli, perforasiya budur, yəni burada şəkildə göstərilib. Perfor kart, perfolentlər formasında olur. İlk dəfə
kompüterlər yaranarkən həmin bu rulon formasında olan, kağız formasında olan yaddaşlardan istifadə olunurdu. İkinci gəlir maqnit lenti, maqnit diski bunlardır. Bu da bir qədər sonrakı kompüterlərdə istifadə olunurdu. Artıq müasir günümüzdə istifadə olunan optik, yəni bizim bildiyimiz bu üçüncü şəkildə göstərilən optik CD disklər, DVD disklər, ki, hansı toy kasetləri adətən yazılır və oyun diskləri, Blu-ray disklər. Bunlar da belə deyək, informasiya daşıyıcısıdır. Bir də ən son, ən müasir elektron yaddaş kartları, bizim bildiyimiz flash yaddaşlar, hansı ki flash adlandırırıq, USB-lər, onlar flash yaddaşlardır. Bunların da hər bir informasiya saxlayıcısıdır. Burada maqnit informasiya daşıyıcılarına verib hard disk deməkdir. Bu indi növbəti dərslərimizdə işləyəcəyik. Bu floppy diskdir və eyni şəkildə audio kasetlərdir. Optik informasiya daşıyıcılarına da CD-ROM, CDR, CDR-W, DVD-ROM, DVD-R, DVD-RW, Blu-ray disk. CD-ROM o deməkdir, ümumiyyətlə ROM sözü varsa, bu o demək ki, silinib, oraya yeni məlumat ümumiyyətlə yazmaq mümkün deyil. CD-R varsa, biz ora, yəni CD-R-də boş qalmış məlumat var və biz yer var və biz oraya istədiyimiz hər hansısa məlumat yaza bilərik sonradan. Amma CD-ROM-da sonrada yazmaq mümkün deyil. CD-RW-da isə nə deməkdir? Rewritable deməkdir. Yəni silib təkrar ora məlumat yazmaq mümkündür. Flash yaddaşlara da flash kart, flash yaddaş və SSD aid olunur. Məlumatlar disketlərdə, disklərdə, kompüterin yaddaşında saxlanılmaqla yanaşı, müasir dövrdə bulut yaddaşlarımızda da saxlamaq mümkündür. Bulut yaddaş da bizim bildiyimiz Google Disk və yaxud Disk Drive-dır. İnformasiya mənbəyi, informasiya necə ötürülür? Ötürülməsi üçün bizə əsas 3 proses lazımdır. O hansı proseslərdir? İnformasiyanın, belə deyək, mənbəyi, rabitə kanalı və informasiya qəbul edicisi. İnformasiya mənbəyi, yəni, məsələn, mən bu dəqiqə danışıramsa, informasiya mənbəyiyəm, siz internet vasitəsilə və yaxud video vasitəsilə mənim bu danışıqlarımı izləyirsinizsə, rabitə kanalına, yəni belə deyək, izlədiyiniz vasitələr rabitə kanalıdır, internet daxil, modem daxil və informasiya qəbul edicisi də sizsiniz, yəni dinləyərək qəbul edirsiniz. Nümunələrə baxsaq, görək, emal da dedik, giriş informasiyasından istifadə etməklə biz yekun məsələni dəyişirik. Məsələn, riyaziyyat məsələsinin həlli emal prosesidir. Eyni şəkildə dedik, bayaq sadaladığımız tərcümə məsələlərinin hər biri emal məsələləridir. İndi baxaq, planonsuz izahım verilib 1.4. Hansı vəziyyətdə informasiya bir mənbədən alınır? Şəhərdə gəzərkən, məsələn, biz bir mənbədən alınırıq. Bina görə bilərik, səs eşidə bilərik və yaxud yıxılıb əzilə bilərik. Eyni şəkildə hər bir formada məlumat əldə edə bilərik. Və bir neçə bina gördük, nə bilim, ağaclıq görürük, park gördük, çoxlu məlumat əldə edirik. İkinci kitab oxuyan zaman bu doğrudur. Yemək yeyərkən biz həm yeməyin rəngi ilə vasitəsilə informasiya alırıq, eyni şəkildə dadı ilə və yaxud yanımızda kimsə varsa, onun belə deyək, söhbətlərindən eşidə bilərik. Təyyarədə uçarkən həm belə deyək, ən azından təyyarə neçə haqqında məlumat əldə edə bilərik ki, təyyarədə neçə nəfər var və yaxud hansı ölkənin vətəndaşları da eyni zamanda kənara baxaraq yer haqqında məlumat əldə edə bilərik və s. və s. Telekonferansda iştirak edərkən də gör konferansda ən azı 10 nəfər, 20 nəfər, 30 nəfər iştirak edirsə və hərəsi də müəyyən bir mövzu haqqında danışırsa, gör nə qədər informasiya əldə eləmiş olduq. Yəni bir neçə mənbədən oldu. Amma kitab oxuyan zaman sadəcə biz kitabdan informasiyanı əldə edirik. Havada təyyarəni idarə edən pilot cihaz panelinə baxıb uçuş sürətini azaltdı. Deməli, bizə nəyə soruşur? Mənbəni və qəbul edicisini. Cihazın paneli və pilot. Cihazın paneli bu doğruya oxşuyur. İnformasiya mənbəyidir, çünki informasiya oradaydı. Və informasiyanın
Baxandan sonra sürətini azaldıramsa, bu artıq informasiyanı qəbul edirəm. Pilot olur. Burada ne olacaq o zaman? A variantı. İnformasiyanın daşıyıcılarını müəyyən edin. Kağız, qələm, çanta. Çanta informasiya daşımır. Optik disk, qələm, kitab. Qələm də informasiya daşımır. Sonra bulut, gül, daş. Gül də informasiya daşımır. Göl də informasiya daşımır, amma D variantı doğrudur. Optik diskli, flash yaddaşlı, bunlar yaddaş olaraq daşıyır. Və rədd ki, hər hansı bir məlumat yazmaqla, biz orada kiməsə verməklə həmin məlumatı daşımış olarıq. Sonra gəlir bu tipli suallar var. Ədədlər hansı qayda ilə emal olunmuşdur? Deməli, 3 9-dan 12 əldə edib, 3 4 5-dən 4 əldə edib, 1 2 3-dən 4 əldə edib bu formada. İndi biz necə əldə edə bilərik? Deyir, bu formada verilmiş cədvəldən hansı iş qaydada işlədiyini tapın. Burada ədədin də rəqəmləri toplanır və nəticədə alınan ədədin rəqəmləri cəmi ondan kiçik bir ədəd alınana qədər toplanır. Yəni 3-dən 9-u toplayır 12, sonra 12-nin rəqəmlərinin cəmini toplayır 3. Xeyr, ödəmədi. A səhvdir. Ədədin rəqəmləri toplanır, alınmış ədəddən 4 çıxılır. 12-dən biz 4 çıxsaq 12 eləməz. Ədəddən 6 çıxılır və alınmış ədəd 3-ə bölünür. 39-dan 6 çıxırıq 33, 3-ə bölünür 11. Deməli, C də səhvdir. Ədədin rəqəmlərinin ədəd ortası hesablanır. 3-dən 9-un cəminin yarısı 6 eləyir. D də səhvdir. Amma ədədin minimal və maksimum rəqəmlərinin cəmini hesablayır, doğrudur. 3-dən 9 12. 3-dən 5 8. 1-lə 3 4. Hamısı 5-lə 7 12. Həqiqətən hamısı ödəyir. Ona görə bu da olur ya variantı. İndi müəyyən bir cihaz veriblər, qara qutu adlandırırlar, belə deyək bunu. İnformasiyanı daxilləyəndə orada nəticə başqa bir nəticə çıxır. Deyir, buradakı informasiyada, yəni oxuyun görək, orada 7-ci, 7 daxilləyəndə ekrana çıxmalıdır. Bir dənə diqqət edəsək, 1 yazsaq B çap eləyir, 2 yazsaq I çap eləyir, 6 yazsaq A, 11 yazsaq 10. Qısacası bu ədəd rəqəmlərin baş hərfini çap edir. Kitabı da daxilləyəndə mümkün deyil yazır, çünki kitabda rəqəmlə başlamır. Onun üçün 7 də Y hərfi ilə başladığına görə olacaq Y. İnformasiyanın ötürülməsi nədir? Fizikadan məsələnin həlli bu emaldır. Məktubun e-posta göndərilməsi bu ötürülmədir. Yeni musiqinin fləşyatda yazılması saxlanılmadır. İnşa yazmaq üçün ədəbiyyatın oxunması. Hə, ədəbiyyatı mən oxuyub bir istifadə edəcəm, inşa yazacağam. Deməli, bu emaldır. Telefon kitabçasına yeni soyadın əlavə edilməsi də bu saxlanmadır. Ona görə 1D, 2AC, 3B, Y olmuşdur. Sonra baxaq. Görək nə var. Gəlir ümumiləşdirici tapşırıqlar. Təqdim edilmə formalarına görə informasiyanın növləri. Hansı təqdim edilmə formaları var? Mətni, ədədi, qrafiki və səs. İnformasiya ötürülmə prosesində vacibdir nələr? İnformasiya mənbəyi və informasiyanın qəbul edicisi olmalı. İnsan teatrda, opera tamaşa edərkən informasiyanın qəbulunda hansı duyğu orqanları iştirak edir? En azından biz də teatra tamaşa ediriksə gözümüzdən, qulağımızdan. Yəni gözümüzdən görürük, qulağımızdan eşidirik. Yəni nəfəs alaraq məlumat əldə eləmirik. Ondan sonra toxunaraq əldə eləmirik. Dadaraq əldə eləmirik. Dördüncü, hansı obyekt informasiyanın qəbul edicisi ola bilməz? İndi baxaq burada görək. Kompüter informasiya qəbul edə bilər. Telefon qəbul edə bilər. Burada radio qəbul edə bilər. Qaldıq burada dəftərlə insan arasında. Dəftər informasiyanı qəbul edə bilər, yoxsa yox? Yoxsa insan informasiyanı qəbul edə bilər. İnformasiya qəbul edicisi ola bilməz. Yəni, düşünək görək.
Burada yəqin ki, e, dəftər olacaq. Çünki insan olaraq biz də informasiyanı qəbul edə bilirik. Amma dəftər olaraq dəftər informasiyanı necə, yəni öz üstünə qəbul eləsin. Ən azından kompüterdir, telefondur, radiodur, bunlarda texniki vasitələrlə eləmək olar. Amma dəftərdən bu heç bir cür mümkün deyil. Beşinci, yenə qara koddan istifadə edilməklə necə məlumat əldə olunur. 34 yazılır 3 çıxır, 6 yazılır 2 çıxır, 9 yazılır 2 çıxır, 1 yazılır mümkün deyil yazır, 5 yazılır 1 çıxır, 12 yazılır 7 sual çıxır. Burada isə nədir? Heca sayı. Yəni 34, 3 heca, 6, 2 heca, 9, 2 heca. Burada bir hərflə yazıldığına görə qəbul edilmir, ancaq ədəd olmalıdır deyir. 5, 1 heca, o zaman 12. 12 də 3 heca. 0-1 rəqəmlərindən neçə 3 rəqəmli ədəd yaratmaq olar? Bütün mümkün halları müəyyən etmək üçün sxemdən istifadə edin deyir. İndi baxaq görək bunu necə yazarıq. Ən azından belə deyək. Neçə 3 rəqəmli ədəd düzəltmək olar deyir. Bizdən soruşmur ki, yəni rəqəmlər təkrarlanan olar olmaz. Əgər təkrarlanmayan sözün verməyibsə, deməli rəqəmlər təkrarlana bilər. Ən azından biz bunu 1-0-0 yaza bilərik. 1-0-2 yaza bilərik. 1-2-0 yaza bilərik. Sonra 1-2-2 yaza bilərik. 1-1-2 yaza bilərik. Bu 1 ilə başlayanlardır. Və 1-2-1 yaza bilərik. 6 dənəsi artıq var. Sonra 2 ilə başlayan olsa 2-0-0 yaza bilərik. 2-0-1 yaza bilərik. 2-1-0 yaza bilərik. 2-1-1 yaza bilərik. Başqa qaldı mı? 201, 210, 211. Bunları 2 ilə başlayanları yazdıq. Məsələn, 212 yaza bilərik. 222 yaza bilərik. 111 yaza bilərik. Daha sonra 110 yazmaq olar. Neçə oldu? 6, 12, 14. Başqa nə yazmaq olar? 111 yazmışıq. 101 yazmaq olar. Başqa 201 yazılıb, 102 yazılıb, 112 yazılıb, 121 yazılıb, 211 yazılıb, 212 yazılıb, hər biri yazılıb. 6, 12, 15. Başqa 3 rəqəmli ədəd 0 ilə başlaya bilməz deyə biz onu artıq yaza bilmərik. Başqa cür necə eləmək olar? Başqa var mı variantlardan? Hansılarsa qaldı mı? 221 yazmaq olar. 221 qeyd olunmayıb. Sonra 101 qeyd olunub. 100 qeyd olunub. Başqa qaldı mı? Və yaxud kombinizon üsulunu yazsaq, necə yazarıq? Biz belə deyək, sıfırdan istifadə edə bilmərik birinci. Ona görə kombinizon 2-dən 1 yazarıq. Sonra ikinci yerdə artıq sıfırda istifadə edə bilərik. Kombinizon 3-dən 1 yazarıq. Burada da 3-dən 1-in yaza bilərik. Çünki təkrarlanma mümkündür. 10 vurulur, 2 vurulsun, 3 vurulsun, 3, 18. Bu riyazi yollandı. Sxem yollandı. Yəqin burada nələrsə unutmuşuq. Həmin o ədədlərdən.
122. Var mı 122? 122 yoktu. Yok, var mı? 122'miz de var. Başka hansı ədədlər qaldı? 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. 2 dənə ədədimiz qalıb. Hansılarsa onlardakı həmin ədədlərdə onları əlavə eləmək lazımdır. Belə 18 olacaq. Riyazi olan artıq tapdıq. Başqa cür görək bunu necə eləmək olar. Tutaq ki, bəzən olur ki, abituriyentlərdən kombinizon məsələlərinin hesablamaqda çətinlik çəkirlər. Ona görə bunu bu formada yazsaq, tutaq ki, bizim ədədimiz 1 ilə başlasa, nə ola bilər? 1 gələ bilər, 0 gələ bilər, ikinci 2 gələ bilər. Eyni şəkildə də 1 ilə 1 gələ bilər, 0 gələ bilər, 2 gələ bilər. 0 ilə 1 gələ bilər, 0 gələ bilər, 2 gələ bilər. 2 ilə də 1, 0, 2. Bizim mümkün 3, 3, 3, 9 dənə halımız oldu. Baxırıq 111, 112, sonra 110 və yaxud yəqin ki 110 yazmamışdıq. Sonra 101, 100, 102, 121, 120, 122. Eyni şəkildə də 2 ilə başlaya bilər bizim ədədimiz. Yenə 1, 0, 2. 1 ilə başlasa yenə 1, 0, 2, 1, 0, 2, 1, 0, 2. O zaman 3 ədəd, 3, 3, 3, 9 ədəd burada, 3, 3, 3, 9 ədəd də burada. Bizim toplam 18 ədədimiz alınır. Belə. 7-ci sualımıza keçid alaq. Cümlədəki informasiya mənbəyini və qəbul edicisini müəyyən edir. Məktəbin məzunu edə bu ilki yeni ixtisaslarla tanış olmaq üçün abituriyent jurnalını vərəqləyir. Deməli, burada mənbə jurnaldır. Qəbul edici məzundur. Mənbə evdir, xeyr. Mənbə jurnal qəbul edici, məktəbdə qəbul edici deyil. Jurnal qəbul edici deyil. Yeni ixtisaslar mənbə deyil. Ona görə A variantı. İnformasiya ötürməsində istifadə olunan vasitələr. Ötürülmə zamanı mikroskop, optik disk. Mikroskopda necə informasiya ötürmək olur? Radio, tonqal, telefon. Bəli, radiodan ötürmək olar. Tonqal da məsələn Dədə Qorqud dastanlarında və yaxud bizim Babək filmlərində, Dədə Qorqud filmlərimizdə tonqalın mənası, rəmzi mənası var. Bir tonqal olanda hər hansısa bir rəmzi bildirir. 2 tonqal olanda başqa rəmzi, eyni şəkildə telefon vasitəsilə də danışa bilərik. Biləsən. C variantı qələm informasiya ötürmür. D variantı eynək informasiya ötürmür. Y variantı da dipçə informasiya ən azından ötürmür. İnformasiyanın emalı prosesi nədir? Baxaq. Nəşr məhsullarının yayılması, xəstənin diaqnozunun qoyulması, elektron məktubun göndərilməsi, mağazada tərəzidə almaların çəkilməsi, reklam bannerinin binadan asılması. Xeyr, B variantıdır. Belə, xəstənin diaqnozu qoyulur. Necə? Xəstə yoxlanılır və yaxud öz problemlərini deyir və bu zaman həkim onun problemlərini analiz edərək onun hansı problem olduğunu, diaqnozunu qoyur. 10-cu. Obyektivlik. Bu gün hava istidir. Bu kiməsə görə isti ola bilər, kiməsə görə soyuq ola bilər, ona görə obyektiv deyil. Düzbucağın sahəsini hesablaması üçün tərəflərin qiyməti verilir. Payız ilin ən gözəl fəslidir. Bu da obyektiv deyil. S bərabərdir Pierre kubu. Bu konkret düsturdur, tamdır. D variantı tama gəlir. Qanunvericiliyi Milli Məclis həyata keçirir. Bu da tam. Və bu obyektiv informasiya olacaq. Yəni, heç kimin fikrinə asılı deyil. Aktuallığa biz bu gün hava istidir götürə bilərik. Çünki hava əgər istidirsə, yəni 30 dərəcə, 35 dərəcədirsə, bu gündən üçün söhbət gedir. Yəni, aktualdır bu gün. Amma payız ilin ən gözəl fəslidir. Bu, heç də hamı üçün deyil. Burada məcburiyyətdən A variantını ikinci suala götürə
bilərik. Orada qaldı başqa B variantı. Düzbucaqlığın sahəsinin hesablanması üçün tərəflərin qiyməti verilir. Bu da tam informasiyaya gedə bilər. Aktual obyektiv deyil çünki e, hər bir şey sahəni hesablamaq üçün en uzun lazımdır. Onu da bizə vermiş olur. Başqa hansı qaldı? C variantı. O da aktual informasiya deyil. Beləcə birinci bölmə bitdi. Növbəti dəfə say sistemlər haqqında məlumat verəcəyəm. Hələlik sağ olun.